Məmnuniyyətlə, çox dəyərli dostumuz, çox əziz bir insan Leyla xanım Zülfüqarlı'nın diyetoloğumuza dəvət edəcək. Bizə doğma olan bir insanı yenidən doğma studiyamızda görmək sevindiricidir. Demək, bizim də hal-hazırda detoks hazırlayacağız. Detoksa, amma mən burada ən əsas ana maddə buna bir yer ayırmaq istəyərdim. Bu nədir? Yəni ki, hər kəs görür ki, bu yəni ki, sudur. Amma bu su deyil. Bu mineral sudur. Yəni ki, bu bir qida verir bədənə. Düşünün, biz həmişə deyirik, su doğrudan da sıfır kaloridir. Heç bir kalorisi yoxdur. Amma orqanizmə sadəcə daxil olmaqla, yəni düşünməyək ki, heç nə etmir də. Çox böyük bir funksiyası var adi suyun. Bir də əgər o suyu mineral su olarsa, düşünün, biz su içərik, yəni bir maya qəbul edərək sanki qidalanırıq. Orta dərəcədə minerallar olan mineral su götürdü. Yəni hidrokarbonatı aşağıdır, amma kalsi, magnezim mineralı çoxdur. Temperaturuna baxmaq istəyirəm. Temperaturu otaq temperaturu olması məsləhətdir, bəli. Demək götürürük, yəni təbii ki, biz bir 200 mililitr götürəcəyik. Ora, baxın, biz əlavə edirik qatıq. Ən güclü detoksikator, bəşəriyyətin gəlib keçən, tanıya biləcək ən güclü detoksikator. Yaxşı, qatığın özünün yağlı dərəcəsi. Yağlı olsun, təbii. 3-2 var, 1.5 var. Yox, mən ümumiyyətlə məsləhət edirəm ki, süd məhsullarının yağlıq faizinə çox aksent etməsinlər. Nə qədər yağı aşağı düşürsə, istəyir süd, istəyir qatıq. Demək ki, o daha çox işlənilib, proseslərdən gedib, yağını azaldılması üçün. Amma təbii, orqanik inək qatığı, nə bilim, inək südü necə aldınız? Yəni, o yağ faizində bizim üçün qəbul olunandı. Aha, başa düşdüm. Yetər ki, üzərinin qaymaq hissəsini götürsünlər. Bildim, mən bunu evdən də bilirəm ki, biz axtaranda, məsəl üçün, yağlı dərəcəsi aşağı olan axtarıq. Yox, yəni o bizim üçün təhlükə, yəni süd məhsulu. Təhlükə deyil o. Qətiyyən, baxın, bu da doğru bildiyimiz yanlışlardır. Sovetlərdən bizə qalan çox yanlışlar var. Şirin çayı için öyrətmişdik, yəni hər kəs uşağına şirin çay verirdi. Axtardığın o anlar gözümün qabağına Yəni, insanlar arıqlamaq üçün tvarok yiyirlər, kəsmik yiyirdilər. Səhvdir, əslində biz süd məhsullarının yağından qorxmayacaq, çünki orada faydalı yağlar var. Necə ki, kətan toxumu əlavə edirəm, baxın, bir xörəyə qaşığı. Kətan toxumunu biz niyə çox istifadə edirik, bilirmi insanlar? Çünki onun tərkibindəki yağlara görə. Yəni, bəzən yağlar orqanizmə xeyirlidir, ancaq hansı yağlar? Yəni, yağların da qrupu var. Qoyun ətinin yağı deyil, kətan toxumunun yağı. Mən indi bir sual verim sizə. Yəni, bunu gün ərzində hazırlayandan sonra təbii ki, məlumat verəcək, amma birdən vaxt çatmaz deyə soruşuram ki, gün ərzində xanımlar bunu necə istifadə edə bilərlər və hansı günün hansı saatlarında? Yeməkdən sonra gün ərzində hətta 3 dəfəyə qədər istifadə eləmək olar, az da istifadə eləmək olar. Əgər müəyyən insanlar var ki, qatığı sevmirlər və yaxud orqanizmin bəli təzyiqi aşağı olan insanlara bəzən qatıq təsir edir. O insanlar gündə bir dəfə məhz günün sonunda yemək yedilər, xüsusilə qoyun ətlər və s. Ondan sonra qəbul edəcəklər. Bəs bu nədir? İndi əlavə elədiniz. Bir də yarım çay qaşığı pul biber. Pul biber əlavə elədik. Bildiyimiz acılı pul biber. Acılı pul biber, bəli, bir xörək qaşığı kətan toxumu və təbii ki, Göyərtilərin şahı, patşahı, bizim Cəfəri. Cəfəri siz mümkün deyil. Deyil, nəyə görə? Bu içki özəlliklə metabolizmanı sürətləndirəcək və bir şəkildə bədəndəki artıq toksinlərdən orqanizmi azad edəcək. Bu arada mənim detoks çayım da var, bilmirsiniz yəni ki, detoks elzi, detoks çaydır ki, onu da məhz bu formula, bu məqsəd üçün hazırlamışdım. Mən bilmirəm, mən sizi izləyirəm, mən bütün sizin məsləhətlərinizi bölüşürəm, baxıram və əlbəttə ki, görmüşsünüz, verdiyim sualların hər biri onunla xəbər deyil ki, çox akademik suallar verirsiniz. Yəni, çox maraqlandı və bunun xüsusi bir adı varmı? Xüsusi adı var, bu olsun detoks elzi. Detoks LZ, bax beləcə, bu məhsuldan danışdıq, çox sağ olun gəldiyiniz üçün, minnətdaram, xoş oldu yenidən sizi görmək, o qədər pozitiv enerjiniz var ki,